Mən müxalifətin bu seçkilərdə bütöv qələbəsi üçün, yəni müxalifətin deyil, xalqın qələbəsi üçün bütün güzəştləri etməyə hazıram. O prosesin gedişatından asılı olacaq. Əgər mən görsəm ki, həqiqətən bu hakimiyyətin məğlubiyyəti üçün mənim konkret olarak kiməsə güzəştim vacibdir və bu güzəşt Azərbaycan xalqını inkişaf etdirə bilər. Təbii ki, mən bu güzəşti düşünmədən bir an əvvəldən həyata keçirəcəm. Tanınmanın özünün də müxtəlif tərəfləri var. Mənfi tanınmaqdansa tanınmama daha yaxşı haldır. Hesab edirəm ki, bu cəhətdən bizim digər müxalifət qüvvələrindən şansımız daha çoxdur. Çünki onlar proseslərdə həmişə məğlub olublar. Həmişə məğlubiyyət acısı yaşayıblar və cəmiyyətin onların simasına, onların adı ilə bağlı bir məğlub fikri, ideyası yaddaşı var. Ona görə də bizim nisbətən az tanınmağımıza baxmayaraq, özümüzü bu seçkilərdə daha şanslı sayırıq. Lakin tanınmamamız hələ biraz da mübahisə mövzusudur o baxımdan ki, çünki biz ölkə üzrə keçirilən son qeyri-rəsmi sorğuların əksəriyyətinin qalibiyik. Son sorğu mayın 19-unda keçirilib MİA.az saytında. O sorğuda da müxalifətin vahid namizədi kim olsun sorğusunu birinci yeri bizim partiya tutub. Mən namizəd olaraq tutmuşam. Və tanıb-tanıma məsələsi prosesdə görsənər.